Hər vaxtınız xeyir olsun, hörmətli xüsusi xəbərin izləyiciləri. Bugün yenə sizinlə çox möhtəşəm bir qonağımız var. Azərbaycan səhiyyəsində tarix yazan insanları sizə tanıtmağa davam edirik və bu insanlar sadəcə ölkəmizin səhiyyəsində qızıl izlər buraxmır. Eyni zamanda insanlarımızın yaddaşında və taleyində silinməz və yadda qalan hadisələrə səbəb olurlar. Qonağımız tibb elmləri doktoru, professor Xaləddin Musayevdir. O, eyni zamanda Azərbaycan Kolorektal Cərrahi Dərnəyi İctimai Birliyinin sədri, həm də Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasında şöbə müdürüdür. Doktor, bu prioritetlər hansı sizdə öncüldür? Sosial sferada bu cür fəal iştirakınız, yoxsa kafedrada fəaliyyətiniz, yoxsa cərrah kimi həkimliyiniz? Əlbəttə ki, cərrah kimi fəaliyyətimiz ən öndədir, çünki biz həkimik, cərrahıq. Ondan sonra ki, o dediyiniz kafedrada fəaliyyət bizim müəllimlik fəaliyyətimiz, tələbələrə dərs demək, mühacizələr oxumaq. Ondan sonra gəlir bu ictimai işlərdən məşğul olmaq, yəni ki, gənc kadrların hazırlanmasında və onların yeni biliklərdənmi deyim, yeni təcrübələrdənmi təhsil olmasında iştirak etməkdən ibarətdir. Bir insanın taleyində ölmək və yaxud da qalmağında cavabdeh olmaq daha çətindir, yoxsa bir xalqın taleyində mütəxəssis yetişdirərək cavabdeh olmaq daha çətindir? Yəni, cəmiyyət topludan ibarətdir. Əgər biz cəmiyyət üçün bir mütəxəssis hazırlayırıqsa, artıq mən olaram 2 nəfər. Bəli. 3 nəfər hazırlayıramsa, oluruq 4 nəfər. Deməli, biz toplunu müalicə edə bilirik. Yəni, mən nə edə bilərəm? Deyir, bir nəfər uzaq başı od olub özünü yandıra bilər də, qırağı eləmir. Amma hazırladığımız mütəxəssislərin sayı çoxaldıqca və deməli, Respublikamızda bu sahədə çalışan həkimlərin, cərrahların da sayı çoxalır və onlar bilirlər ki, belə bir... Və sən bir böyük kim onun arxasına durursan, lazım olan çətinliklərdə siz ona arxa dura bilərsiniz. Ona görə də ən yaxşısı, yəni topluma ən olan, ən çətini müəllim olmaqdır. Biz hazırlayırıq, bax, dünən mühazirələrimiz var idi, orada da baxdı, geniş söhbətlər oldu tələbələrə. Yəni, mühazirə demək ki, o demək deyil ki, elə kitabda yazanları oxuyarsan, yox, həyat təcrübəni demək lazımdır, yəni rastlaşdığını ağırlaşmaq. Bu tələbələrə daha maraqlı olur, nəinki o kitab cümlələrini oxuyub orada danışmaq. Düzdür, xəstəliyin klinikası, onun müəyyən nəzəriyyəsi haqqında məlumatını verirsən. Artıq bunlar 4-5 ildir bu uşaqlar bunu oxuyub gəlib bura çatıblar. Artıq sən bunun praktikə tətbiqini göstərməlisən ki, bunlar bunu bilsinlər ki, nədir. O, onda hə, sənin üçün bir şərəfdir. Professor, bizim əsas sizi bugün dəvət eləməyimizin səbəbi var. Bugün 13 yan vardı və sizin doğum gününüzdür. Nə xoş ki, Azərbaycanda doğulmuşuz və nə xoş ki, bu qədər məsuliyyətlisiniz və bu qədər insanların həyatını xilas eləmişsiniz. Düşünürəm ki, siz yalnızca valideynləriniz və doğmalarınız üçün yox, həm də bizim xalqımız üçün doğulmuşuz. Dünyaya xoş gəlmişsiniz. Çox sağ olun. Əlbəttə ki, bu ad günündə məni belə dəvət eləməyiniz və belə fikirlər söyləməsiniz üçün xoşdur. Amma belədir ki, anadan olanda heç kəs bilmir ki, bu həkim olacaq. Bu talidir, yoxsa amma arzudur? Amma talih qismətdir. Arzu da demək olmazdı. Məsələn, orta məktəbdə mən oxuyanda və məndən də şey, mən bütün hər fənlərə yaxşı hazırlaşırdım. Yəni, bizim o vaxtımızda bütün olimpiyadalarda məktəbdə elə məni göndərərdilər ki, elə siz gedin fizikadır, kimyadır, tarixdir, nəmin, biologiyadır. Düzü o vaxtlar bir qədər hamı da mənim haqqında fikirləşdi ki, mən hüquq fakültəsini seçə bilərəm. Amma talib elə gətirdi ki, tibb universitetinə qəbul oldum. Və burada da həmin arzudan, həmin istəkdən, qırmızı diplomdan qurtardım universiteti, aspiranturiya qəbul oldum. Yəni, insan yetişməsi üçün həyatda nə lazımdır, o yolları mən pillə-pillə keçmişəm. Və bəzən deyirlər ki, flənkəs hazırdan gəldi, yox. Yəni, o pillələri keçməsən, indi bizdə belə bir misal var da, sən o kiçik tibb işini bilməsən, sən professor ola bilməyəcək. Bütün məhsələrdə elədir. Çünki sən onları bilməlisən ki, sabah o səni allatmasın və sənin o xəstə qarşı, xəstədə olan patologiyanın sən nədən yarandığını biləsən. Ona görə də biz kiçikdən yuxarıya görə, yəni pillə-pillə qalxmışıq, ona görə də bu əlbəttə ki, böyük bir şərəfdir, böyük bir yoldur. Həyatınızda sizin üçün ən böyük dərs nə olub və ən böyük bilgi nə olub, bilik nə olub?
Deyək ki, elə bir aforizm ki, düşünürsünüz ki, bax bu mənim həyatıma işıq tutan sözdür, yoldur, hadisədir. Bu bir qədər həm çətin, həm asan, həm deyiləsi, həm atam həmişə deyərdi, harda olursunuzsa düzgün olun. Deyərdi ki, heç vaxt kimisi aldatmağa çalışmayın. Heç vaxt. Dürüstlük? Dürüstlük olsun, dəqiqlik olsun. Məhz o dürüstlük və dəqiqlik. Valideynlərimizin sözləri bizim onun sözləri ki, vardır, gətirdi, biz bəli. Buna gedir. Mən heç kəs, heç vaxt, mən nə olub düzünə demişim, heç vaxt nə dalda kimsə yox, həmişə düz dürüstlük. O dürüstlük bugün də mənim qulağımda bir sırğadır. Həmişə də mən çalışıram ki, ya baxmayaraq ki, mən bugün atam yaşındayım, yenə mən bugün onu hiss edirəm ki, mənim arxamda deyir, birdən səhv edersin. Ümumiyyətlə, biri yalan deyəndə deyirlər ki, onu heç vaxt qınamaq lazım deyil, çünki yalan zəifliyə əlamətidir. Zəifi qınayarlar mı? Amma güclü insanlar dürüstdürlər, çünki heç nədən qorxmurlar. Bu cərrahiyyədə təbii ki, insanların bir anlıq öldürmək və sonra onları həyata qaytarmaqdır, əgər lori dildə desək. Çox istəyərdim ki, dediniz ki, tələbələrə təcrübə maraqlıdır. Bizim izləyicilərimiz də tələbə sayılırlar. Həyat praktikanızda ən yadda qalan, ən gərgin və yaxud da ən maraqlı əməliyyatınızı danışmağınızı istəyərdim. Bu bir çoxdan olmuşdu birə-bir hadisə. Xəstə özü, adını çəkmirəm, onu siz tanıyırsınız. Gəldi və gəlib belə iş deməzsən ki, bu xəstədir. Yəni, bax, belə bir vəziyyət, amma yoxladıq, özə ad günündən gəlibdi ki, bəs ölürəm, mənə kömək edin, nəsə qardım belə. Biz bunu yoxlayandı, məlum oldu ki, bunun bağırsanda xərçəng var. Sadəcə yoxlanışa gəlir. Bəli, yoxlanışa gəlir. Və deyək, təcrübə əməliyyat lazımdır. Bunu biz əməliyyat elədik, ağır əməliyyat keçdi, həm kök bir qadındır, həm də eyni zamanda özü birisində ətrafları da belə hər tərəfdən təzik əməliyyat elədik, amma bunun özünə demək lazım deyil ki, səndə bu xəstəlik var. O bugün də yaşayır. Əməliyyatın üstündən haradasa bir 26-27 keçib. Xərçəng olduğunu hələ də bilmir. Bilmir. Yox, bildi. Bildi, sonra bildi. Bunu əməliyyat elədi, hər şey yaxşı qutardı, getdi. Buna deyir ki, səndə elə belə bir xırda bir şeydir, əməliyyat elədi. Bu kağızları da götürdü, özü gelir başqa bir həkimin yanına. Onkologiya deyir ki, bu mənim bacımın dokumentlərdir, sənədlərdir, görün burada nə var. Bu da baxırla deyir, buna ximioterapiya lazımdır, səndə bunda onkologiyadır, şişdi. Və o qayıtlı gəldi, mənə niyə gizlədirsiniz ki, deyirəm, nəyə gizlətmişik, deyir, bəs belə-belə deyir, deyirəm, indi bildin, nə olsun ki. Və o xəstəliyini bildi, bugün də onunla yaşayır və bugün də mən deyərdim ki, ən xoşbaxt adamdır, nəvəsi var. Nə bilim, yaşayır. Yəni, bax, belə bir ağır əməliyyatlardan biri. Sonra bir xəstəmiz var idi, təsadüfən əməliyyat olunmuşdu. Demişlər ki, bu əməliyyat stolunda rəhmətə getdi, başqa bir cərrah tərəfdən. Mən də təsadüfən gün orta vaxtıda evə gedirdim. Bir də günüm narkoz, anestezio çağırdı ki, doktor, bəs vəziyyət bu xəstəyə gəbə, bax, bu nəsə şeydədir, oyanmaq istəyir, elə bir dirilir. Gəldim, yəni, doğrudan xəstə dirilir. Təzdən bunu əməliyyat elədik. Vəfat etmiş kimi qoyub, getmişdi cərrah. Əməliyyat olundu və orada qanaxma var idi. Görünür, nəsə burada proses deməyim çətindir. İndi səhər-səhər bu məruzə olunur 5 dəqiqə ki, filan xəstə, bəs belə, həkim deyək ki, öldü də, getdi, nə istəyirsin, indi ölməlidir, sağıb. Yəni, belə hadisələr olur. Bunlar var. Bu artıq doğrudan sensasiyadır. Sensasiya olan belə bir xəstələr olur bəzən. Yəni, gündəli işimiz, istənilən əməliyyat bizim üçün ağırdır, istənilən əməliyyatın, yəni əməliyyatın yüngülü, ağırı yoxdur. Hamısı insan orqanizmə sənə əgər müdaxilə edirsənsə, bu bir ağırdır. Doktor, qadın və kişi fiziologiyası fərqlidir, eyni zamanda hamımız insanıq. Hansının regenerasiya prosesi, sağalma prosesi daha asandır, hansından çalışmaq daha asandır? Qadınlarda. Asandır? Bəli. Daha ağrıya dözümlü olduqları ağrıya üçün. Ağrıya dözümlüdür, regenerasiyası daha tez gedir, inanmaları daha, necə deyərlər, intuitiv varlıqdır, varlıqdır deyə, bəli, mistik şəkildə sağalırlar. Kişilər bir qədər çətin olur, amma qadınlarda, hətta fikirləşin ki, gemoqlobin 9 belə götürəndə, kişilərdə tutaq ki, 13.
Biz 9-la gemoglobinlə qadını götürüb əməliyyat edirik, hər şeydə yaxşı alır. Çünki orqanizm təbii buna uyğunlaşma var. Kişilərdə isə bəzən 13-dən götürürsən müəyyən fəsadlar çıxa bilər. 10-10-dan götürürsən, məsələn 9 gemoglobin olan kişidən əməliyyat götürmək bir qədər çətindir. Ona görə məcbursan buna qan plazma köçürdərsən ki özünə. Yəni qadınlarda doğma insanlara əməliyyat eləmək olub mu ki, heç bilirik ki, sizin bu yaxında Allah rəhmət eləsin qardaşınızı da itirdiniz. Olub mu ki, hansısa bir əməliyyat tələb olunsun və siz deyəsiniz mən özüm eləyəcəm. Olub. Amma o da mənə bir dərs olub. Yəni appendisit idi. Dedilər özün eləməlisən. Dedim mən ki başqası eləsin. Yox özün eləsin. Qarın boşluğunu açanda məlum oldu ki, ən anomal yerləşmiş və appendikulyar çıxıntıdır. Qaraciyərin altında nə bilim böyük bir təqribən 15-20 santı bir o. Bəs uzi əvvəldən eləndə göstərmir. Eləmişdi. Ya bəzən diaqnoz üstə düşməyə bilər. Evində tək uşağıdır. Onu mən əməliyyat elədim. Düzdür, hər şey yaxşı qurtardı, amma o dünyanı gördüm gəldim. Gərginlik. Gəlin sizin sosial sferada işlərinizdən də danışaq. Cərrah, gün boyu gərginlik, əsəbi iş, kafedrada işlər. Necə oldu ki, dediniz ki, ictimai birlik yaradacağım, buna ehtiyac var, nə ehtiyac yarandı? Bu, bilirsiniz, kolorektal cərrahiyyə dərnəyinin yaranması uzun müddətin bir prosesidir. Bizdə professor rəhmətlik Həsən Sultanov var idi. O uzun müddət istəyirdi ki, belə bir cəmiyyət yaradaq, yığaq bir yerdə. Niyə istəyirdi? Çünki cəmiyyətin mütəxəssisləri bölüşsünlər, özlədirlər. Bəli. Məsələn, ümumi cərrah koloproktologun elədiyi qədər əməliyyatı radikal eləyə bilər, məsələn, az faizi. Eləyə bilər. Yəni, bu, o sahədə məşğul olmalı. İndi tutaq ki, siz aparırsınız, siz indi aparıb başqa bir yerdə nəsə sahədə işləyir, çətin olar, vaxtalar öyrənməyin, bəli. Burada da həmin vəziyyətdir. Yəni, 2006-cı ildə məhz belə bir şöbə yaradıldı Elmi Cərrahiyyə Mərkəzində Topçubaşov adına, kolorektal cərrahiyyə şöbəsi. Sıfırdan başladıq o şöbəni. Və əlbəttə ki, bizim düzdür bazamız var idi, biz əvvəldən bu sahədə işləyirdik, az idik. Biz 5 nömrəli vaxt xəstəxanada bizim bir şefimiz var idi, Professor Gülməmmədov Fərman İbrahimoğlu, o Donetskdan gəlmişdi, Ukraynadan. Çox yaxşı, o vaxt SSRİ məkanında 5-6 koloproktoloq sayılan cərrahlardan biri idi. Biz onun məktəbini keçmişdik, eyni zamanda Həsən müəllim məktəbi və o vaxtı bu sahəyə meyillik də az idi. Ki, mən proktoloq mu olacağım, koloproktoloq mu olacağım, ümumi cərrah kimi baxılırdı. Sonradan görüldü ki, bu sahə daha lazımdır. Çünki insanların istəyir, xüsusilə qadınların və biz bu sahədə də biz mütəxəssis qadın proktoloq, koloproktoloq hazırlamaqla qol qoyduq. Və bu sahə sonra önəmli oldu, lazımlı oldu. Çünki eyni zamanda bu xəstəliklərin sayı çoxaldı, marifləndirmə çoxaldı. Və ona görə də belə bir şöbənin olması məsləhət idi o vaxtı. Bizim akademikimiz Böyükiş Ağayevin sayəsində belə bir şöbə vaxtı orada yaradıldı və qısa müddətdə bu şöbə o qədər fəaliyyət göstərdi ki, bugün də fəaliyyət göstərdi, düzdür, mən oradan getmişəm. Qısa müddətdə bir 3 elmlər doktoru, bir 10 nəfərə yaxşın elmlər namizədi yetişməyə başladı və artıq burada kadrlar yetişdi, kolorektal sahədə kadrlar yetişdi və bugünlər Respublikamızda bunların sayı çoxdur və biz də dedik ki, bunları birləşdirək, bir cəmiyyət kimi yaradaq, bir eləyək, ona görə tibb universitetinin nəzərində bəli bölgüsü ilə. Tibb universitetinin nəzərində 15-ci ildə belə bir cəmiyyəti yaratdıq və qısa müddətdə fəaliyyətimizi genişləndirdik. Yəni, dalbadal Türkiyədə olan yoldaşlardan biz əlaqə saxladıq oradan, sağ olsunlar. Yəni, artıq başlayandan beynəlxalq miqyasla başlamışsınız. Sağ olsunlar, məsələn, orada əvvəl kolorektal cərrahiyyə dərnəyinin başqanı idi orada ETM Xoca, ondan sonra Ayxan, Dursun Xoca və digərləri, yəni bizə çox yardımcı oldu və qısa müddətdə biz artıq 16-cı ildə Avropa kolorektal cərrahi dərnəyinə çıxdıq və SNQ ölkələri arasında Rusiyadan, Ukraynadan sonra biz üçüncü olaraq orada təmsilçi kimi və nümayəndəliyimiz oldu. Bugünə kimi də bu davam edir. Eyni zamanda 18-ci ildə artıq bizim 18-ci ildə bəli, 18-19-cu ildə bizim Avropa, yəni Avropa kolorektal cərrahi dərnəyinin
şərq ölkələri üzrə təmsilçimiz oldu. Yəni orada yenə bizi Azərbaycanlı olaraq təmsil edir. Yəni bu böyük bir nailiyyətdir əlbəttə. 3 kongres keçirdik. Böyük kongres, axırıncı kongresimiz bu il oldu 23-cü ilin fevral ayında. 2 gün keçirilən kongres möhtəşəm oldu. Demək olar ki səhər 9-da başlayan kongres axşam saat 6-7 qədər. Hansı ölkələrdən iştirak var idi? Əsas Türkiyədən idi, Rusiyadan da var idi. Düzdür, bir çağırmışdı o vaxt bir qədər bu şeylərə görə İtaliyadan gəlməli idilər. Yəni bu Asiya ölkələrindən. Asiya ölkələrindən biz qarşıdakı illərdə biz istəyirik ki bunu xüsusilə Qazaxıstandan çağıraq, ondan sonra mən baxdım siz Vesnik Kirurgik jurnalında da həm də deməli redaksiya heyətinin üzvüsüz və yəqin ki düşünürəm ilk öncə bu türk dünyasından birləşmək lazımdır ki sonra birlikdə dünyaya daha böyük sözümüzü deyək. İndi qarşımızda bu məsələni qoymuşuq biz bu yəqin ki Kərəm il üçün planlaşdırırıq həm Türkiyə, Orta Asiya, Azərbaycan bir yerdə biz bunların birləşmiş şəkildə bir kongresini keçirdək. Bu daha möhtəşəm olacaqdır. Çünki biz burada istəyir Qırğızstandan, istəyir Özbəkistandan, istəyir Qazaxıstandan, sonra bu Türkiyədən bir yerdə bir Orta Asiya və Türk dilli xalqların kolorektal cərrahiyyə dərnəyinin yəni bir kongresini keçirdik. Əgər planlarımızda var, yəqin ki, bunu da həyata keçirəcəyik. Başqa 2004-cü il üçün dərnək nələri planlayır? Planlarımızda bundan ibarətdir ki, xüsusi kurslar keçirdək. Bunu biz danışdıq Ayxan Xocadan, yəni ki, Ayxan Kuzu Türkiyə Kolorektal Cərrahiyyə Dərnəyinin başqanıdır. Onunla məsləhətləşmişik bir yerdə. Hocalar burada, Türkiyədən gələcək. Bəli, gəlirlər burada xüsusi kurslar keçirəcəklər. Müxtəlif əməliyyatların aparılmasıdır, həm heyvanlar üzərində. Yalnız nəzəri deyil, praktiki həmdir. Praktiki, praktiki, bəli, praktiki. Orada olan müasir yanaşmaları burada ki, daha biri var ki, buradan durub bir nəfər getsin Türkiyədə nə isə və yaxud da ki, Almaniyada nə isə öyrənsin. Bir də bu oradan kadr gəlir. Doktor, bu həm də çox böyük siyasi gedişdir. Siz bizi mütəxəssisləri kənara buraxmamaq üçün, burada yetişdirmək üçün. Gəlir, yetişirlər, burada qalırlar və istədiyin vaxtda biz onlara şərait yaradırıq. Özləri də gelirlər, o kongreslərdə iştirak edirlər, kurslarda iştirak edirlər. Və əlbəttə ki, bunun özü bir şərtdir. Bunun hamısı xalqımız üçün, millətimiz üçün, Azərbaycan üçündür. Və bu sahədə yetişəm. Görün, nə qədər maddi onlar vəsait əldə eləmiş olurlar bundan ki, gedib orada qalmaq da ayrıca bir xərcdir, uzun müddət. Amma burada həkimlər gəlirsə, bu çox gözəl bir təsəlmişdir. Bunlar hamısı planımızda var. İndi Allah qoysa biz planları həyata keçirəcək bu il yəqin ki, hər halda yaxşılığa doğru gedirik. Çünki bu günləri suveren dövlətin müstəqil dövlətin, tamlığı bərpa olunmuş dövlətin, qalib dövlətin davamçılı olaraq biz də öz işimizi, gücümüzü görməliyik ki, Ali Baş Komandan görsün ki, onun yerdəki bu bölmələri də fəaliyyət göstərir. Həm qazilərimizə biz yardım, kömək edirik, müəyyən bu ağırlaşmalar ki var, biz onların müalicəsindən yaxından iştirak eləmişik, bizim kadrlar iştirak edirlər. Səhiyyə TV olaraq biz də sizin media dəstəkçinizik hər zaman və bunu bütün izləyicilərimizə də sevərək çatdırarıq və düşünürəm ki, bu cür məqsədləriniz digər dərnəklərə və ictimai birliklərə də bir işıq olacaq, onlar da bu üsullardan istifadə edəcəklər. Doktor, həm Rus Koloproktal Cəmiyyətinin, həm də Türk Kolon və Kolorektal Cərrahiyyə Dərnəyinin üzvüsünüz. Rusiya təcrübəsi və Türkiyə təcrübəsi. Bunların güclü və mənfi tərəfləri və hər iki təcrübəni özündə ehtiva eləyən bir Azərbaycanlı cərrahı. Bunu bizə izah etməyiniz istəyirəm. Biz iki məktəbin yetişdirməsi bu günlər götürəndə, indi zamanı götürürüz, esləri vaxtını götürsək. Yəni, bu həm belə götürəndə Rusiyada kolorektal cərrahiyyə praktologiya başlayır tardasa, 50-ci illərdə sonradan bu Rıjıq idi, Aminev idi, bunlar bu işləri inkişaf elətdirdi və orada bu kadrlar yetişdi və bizim o vaxtki kadrlarımızın çoxu da təbii ki, bizim Türkiyə başqa yerə çıxışımız yox idi, Rusiyadan ilə qədər idi. Oradan götürülmüşdü, məsələn, dediyimiz kimi, mən əvvəldə dediyim kimi Həsən Məllim, Profesor Sultanov, Gül Məmmədov, Fərman Məllim, onların yetişdirməsi idi. Yəni, bu Rusiya qolu idi. Bəli. İkinci qol ki, biz onlardan müəyyən öyrəndik və ikinci qol ki, artıq bizim çıxışımız ki, oldu müstəqil dövlət kimi Türkiyə, oradan biz istifadə eləməyə başladıq.
Və bu günlər inteqrasiya gedibdir. Həm Rusiya, həm Türkiyə, Avropa. Yəni bu günlər bir yanaşma var. Yəni mən deyim ki, türklər bu günlər başqa cür yanaşırlar, ruslar başqa cür yanaşır, Avropa yox. Bu xəstəliyin müalicəsində müəyyən standartlar var. Ümumi dünya standartları. Biz də o standartlara uyğun eləyirik, əlbəttə ki. Yəni elə böyük bir fərqlilik yoxdur. Elə bir böyük fərqlilik yoxdur. Bu günləri istəyir Rusiyada olunan əməliyyatlar, istəyir Türkiyədə olunan əməliyyatlar, Avropada olunan əməliyyatlar, bizdə olunan əməliyyatlar da yəni o standartlara uyğun getdiyinə görə böyük bir fərqlilik yoxdur. Əsas nədir? Bugünləri invaziv cərrahiyyənin inkişaf eləməsi, laparoskopik cərrahiyyənin inkişaf eləməsi, robotik cərrahiyyənin inkişaf eləməsi və bizdə də artıq bunlar var. Biz dediyimiz kimi robotik cərrahiyyənin çıxmaq şərtinə yəqin ki, yaxın gələcəkdə bu da olacaq. Yəni gənc kadrlara çalışır ki, bu sahədə bu yetişdirsinlər. Yəqin ki, aparılan əməliyyatlarda da elə bir böyük fərq hiss eləmirik. Yəni, təbii ki, buna bir qədər vaxt lazımdır, müddət lazımdır. Biz təzə başlamışıq bu işlərə. İndi laparoskopik cərrahiyyənin özünün tarixi hardasa 30 ili eləyirsə, biz bunun son 10-15 ilini başlamışıq. Əlbəttə ki, son 5 ildə bu daha da önəmli yer almağa başlayıb. Yəqin ki, belə getsə, yaxın 4-5 ildə artıq bizdə bütün əməliyyatlarımızı da kolorektal cərrahiyyədə laparoskopik, sonra da robotik əməliyyatları aparmağa çalışacaq. Professor, hazırda elm gün bə gün yox, saat bə saat inkişaf edir və yeniliklər, onlara uyğun avadanlıqlar, onların istifadəsi də fərqli formada dəyişir. Bu innovasiyanın içərisində təbii ki, dil bilən, bilirəm ki, sizin bir neçə məqalələrinizlə rastlaşdım ingilis dilində, dil bilən cərrahlar üçün, professorlar üçün bunlara adaptasiya olmaq o qədər çətin deyil. Amma avadanlıq texnika elə bir məfhumdur ki, ona zaman və biraz da sağlam sinir istəyir, ona hakim olmaq üçün. Bu prosesdən, bu sınaqlardan necə keçirsiniz? Ona görə gəncləri yetişdirmək lazımdır. Müasir gənclərimiz, bizim vaxtımızda belə idi ki, biz rus dilini bilməliyik əsas. İngilis və digər dillər ikinci planda olurdu və bu günlər tələbat nədir? İngilis və rus dilində bilmək lazımdır. Əsas ingilis dilidir. Müasir gənclərimiz də Allah şükür ki, bunların çox bir aktivdirlər. Xüsusilə biz məsələn doktoranturaya girən tələbələrimiz, işçilərimiz, qurtaran institutu, universitetdə qurtaran tələbələrimiz. Demək olar ki, 60-70%, bəlkə mən deyərdim 80% bu ingilis dillidirlər, bilirlər, başa düşürlər. Və bunların göndərilməsi və burada müəyyən dediyimiz aparaturalardan istifadə edilməsi aktiv bir formadır. Yəni ki, bugünləri bunsuz mümkün deyil. Mümkün deyil. Bugün tədris cərrahi klinikasında buna bütün şərait var. Dediyimiz inventarların əksəriyyəti var. Və bunların yenilənməsindən gedir söhbət. Əlbəttə ki, siz deyən kimi elm bir yerdə durmur, tərəqqi bir yerdə durmur, inkişafdadır. Və bizim də bu sahədə, yəni inkişaf, dövlətimiz tərəfindən olan dəstək, səhiyyə olan dəstək, bu inventarların yenilənməsinə və bugün dünyada nə varsa, onun da yaxın gələcəkdə bizdə istifadə olunmasına çalışırıq. Çünki vaxt lazımdır, eyni zamanda da maddiyyat lazımdır, özünüz birisi bulan hamısı ondan həll olunur və çalışılır ki, bu işlər həll olunsun. Vücud hamıda eynidir, amma ruh və xasiyyət fərqlidir. Sona doğru yaxınlaşırıq. Belə bir sizə sualım olacaq ki, narazı olduğunuz pasient tipləri hansılardır? Nədə sizi incidirlər? Həkim heç vaxt pasientdən narazı olmamalıdır. Çünki bu xəstədir. Və kimsə kiməsə bir söz deyəndə deyəcək, xəstə sənə. Nasazsan. Da, yəni, nasazsan. Yəni ki, sənin yanına gəlibsə artıq bu xəstədir. Yəni sən ondan sağlam adamın... Məsələn, dərman verirsiniz, deyirsiniz, bunu gündə 3 dəfə at. İçmir. Öz günahıdır. Onlar razı qalırsınız. Yox. Amma sonra gəlib sizə deyir ki, ay doktor, sağalmadım axı. Deyir, mən bizə deyir ki, qəbul edibsənmi ki? Deyir, yox. Deyir, məndən nə istəyirsən? Yəni, sağlam adam onu eləməz axı. Sağlam adam deyilən dərmanları qəbul eləməlidir. Bunlar iki gün qəbul edib bir qədər düzələn kimi deyir ki, söhbəsdir, qəbul eləmirik. Amma söhbət bundan gedir ki, artıq sən onun xəstə münasibəti. Bir də zəng edir ki, mən 3 il bundan qabaq mənə bir dərman yazmışdın, yadınızda da onu mən qəbul edeyim. Deyirəm, mən 3 ili hala yadımda saxlayayım ki, nə var ki, bu neyə sənə. Yəni ona görə də ruhən biz bilirik ki, bunlar xəstədir, onlara da həmin münasibətdəyik. Yəni, təbii ki, hər bir xəstəliyin mərkəzində psixoloji durum var.
O psixoloji durumda bəzən bunlar olurlar. Ona göre de biz onları xəstə kimi baxırıq ve onları belə qəbul edirik. Bəzi həkimlər var, yanına gedirsən, üzünə baxmadan səni hansısa avadanlıqlara, ultra səs müayinəsinə və s. göndərir və ona baxıb sənə cavab verir. Bəzi həkimlər var, içəri girən kimi sənin gözünün içindən ruhuna baxır ki, görüm sənin içəridə də dərdin, fiziki bu sadəcə fəsaddır. Necə edək ki, bütün həkimlərimiz belə olsun, doktor? Siz həkim, müəllimlər neyin eməlisiniz ki, onlar başa düşsünlər ki, vücudu yox, ruhumuzu da sağaldasınız? Biz tədris müddətində də bunu deyirik. Yəni, xəstə artıq sənin kabinetindən çıxanda 50% sağalmalıdır. Bəli, ilk söhbətdən, anamızdan, bəli. İnsanlar da xarakterici olur da. Mən demirəm ki, həkimlərin hamısı eyni olmalıdır, hamı da eyni xarakterdir. Mənim həmişə bir dənə ideyam var ki, evdə olan prosesi işə gətirməmək, işdə olanı da evə aparmamaq. Evdə sənin ailəndə problem varsa da, bunun işdəkinə və yaxud xəstəyə heç bir aidiyyəti yoxdur. Eləcə də əksinə. Ona görə də çalışmaq lazımdır ki, gələn xəstəyə xoş münasibət göstərəsən. Hətta bəzən elə bir vəziyyətdə gələn xəstə olur ki, sən ona göstərdiyin münasibət nəticəsində o çıxanda deyir ki, mən sağalmışam. O gəldiyi o ağrı, acı, his ayaqdan çıxır gedir. Təbii ki, yoxlanmaq lazımdır xəstələrə. Bu günləri xəstəliklər o qədər gizli gedir ki, məsələn, bu yaxında bir qadın gəlmişdi, yoxlamaq lazımdır. Yox, elə mənə bir dənə dərman yaz gedim, deyirəm, yox, yoxlanmalısan ondan sonra. Yox, mən istəmirəm. Şikayəti nə idi? Köp, ağrı, qarında, nə bilim nələr, yoxşumda zəifli, yemək yiyə bilmirəm, qaytarıram, qusmaq effektləri var. Bağırsağım belə, elə mənə bir dənə dərman yaz, gedim, oğlumla gəlmişdi, götürdü, yaxşı da, məcbur edirdi, neyə desin, elə bir yüngül var ki, get, amma gələcəksin. 3-4 gün bundan qabaq gəldi, yoxlatdıq, dedim, kompüter tomografi olmalısın. Çünki yoxlanmamış, mən sağ bir söz deyə bilməyəcəm, sənin deməklə deyil. Göndərdik, məlum oldu ki, bunda konsermatoz. Qarın boşluğunu təmiz şiş götürüb, burada çox güman ki, qadındır, yumurtalıqların şişidir. Dedim, artıq sən onkolojiyə getməlisən. Bayaqdan deyirdin ki, bir dənə dərman yaz, sağalacaq. Yəni, ona görə də xəstə gələndə onun maddiyyətinə baxmayaraq, təbii ki, bugünlər artıq təbib var, bugünlər artıq icbari sığorta var və orada müayinələrdən keçmək pulsuzdur, gedib. Məcbur eləməlisən ki, bunlar bu müayinələrdən keçsinlər. Yox, getmək istəməyən, deyir ki, imkanım var, bu ayrı məsələ. Klinikalarda yoxlana bilər. Ona görə də mütləq gələn xəstə yoxlanmalıdır. Bu 30-40 il bundan əvvəlki xəstə deyil ki, gələrsən əlindən bir palpasiya, perkusiya eləyəsən, nəyəsə qoyasan 50% səhv, 50% düz. Artıq bir diagnostika var. Yəni, bu boyda əvvəldə dediyimiz kimi inventar var, bu aparaturalar yaradılıb insan üçün. Və bunlar da yoxlanmalı, diagnozu vaxtında qoyulmalısıdır. Çünki sən yoxlamayıb, gedib başqa bir həkim tapanda sən olasan pis qalırsan ki, niyə? Sən əgər bu günləri xəstəyə bir yazığın gəlir ki, bunun imkanı olmaya bilər, yazığın gəlir ki, sən bunu eləməlisin ya yaxşı, amma sabahlar o baş ağrısıdır. Niyə? Çünki deyir ki, mənə deyərdi, mən gəlib evimi satardım, maşınımı satardım, boş tapardım, bunu eləyərdim, onu eləyərdim, artıq onda da gecikmiş olur. Ona görə bəri başdan gəldi, hamısını yoxlatmaq lazımdır. Yəni əlində fakt olmalıdır ki, səndə artıq bu xəstəlik var və yaxşı yoxdur. Biz də Səhiyyə televiziyasının izləyicilərinə də deyirik ki, ildə bir dəfə insan tam check-up olmalıdır. Yəni, tamamilə, çünki elə ağır xəstəliklər var ki, gizdin inkişaf eləyirlər və check-upun da əsas özəlliyi odur ki, xəstəliyi ilkin mərhələdə aşkar eləyəndə onu müayinə eləmək həkimlərə daha asan olur. Profesor, çox təşəkkür edirəm gəldiyiniz üçün. Sizinlə söhbət çox maraqlı və çox faydalı oldu. Çox sağ olun. Amma sağollaşmadan əvvəl istərdim ki, Səhiyyə televiziyasının izləyicilərinə bu öz adı günüzdə, bu 13 yanvarda 2024-cü il üçün arzularınızı, istəklərinizi dilə gətirəsiniz. Köhnə stildən 13 yanvar həm də köhnə yenil deməkdir. Bu köhnə yenil olduğuna görə bu 24-cü il isə düşərli olsun, ağrısızsız olsun, xəstəlik olmasın. Ancaq xoş günlərdə görüşək. Hamınıza can sağlığı arzulayıram. Bu 24-cü il daha da böyük nailiyyətlər qazanaq. 24-cü ildə hər evdən gülüş gəlsin, körpə qığılçısı gəlsin, o deyir, ən böyük deyir, simfoniya körpə qığılçısıdır. Hamınıza ben bunu arzulayıram. Yəni, deyib gülmək sağlamdır. Ancaq həkim üçün profilaktika gələrsiniz ki, məndə
bir şey var yoksa yok. Yani sizin beklediğiniz o check-up vəziyyətində ki, tam sağlamam yoksa yok. Xəstə kimi gəlməyəsiniz. Var olun, doktor. Çok teşekkür ederim, profesör. Ümid edirəm, bu növbəti ildə uğurlarınızla bağlı, kongreslərlə, konferanslarla bağlı yenidən sizi qonaq kimi studiyamıza görəcəyik. Sağ olun. Çok sağ olun, minnətdarım. Sağ olun. Mən isə sizinlə sağollaşıram və söz verirəm ki, bu cür tarix yazan səhiyyə xadimləri ilə sizi yenə həmsöhbət edəcəyim. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.